Dəyərli dostlar, yeni tədris ilinin videolarına başlayırıq. Əvvəlki kanalımızdan bir xəbər olmadığına görə biz artıq yeni videolarımızı bu kanalda sizə təqdim etməyə çalışacağıq. Siz də videolarımızdan vaxtında xəbərdar olmaq istəyirsinizsə, abunə olmağı unutmayın ki, videolarımızdan bəhrələnə biləsiniz. Onlayn dərslərimiz inşallah yaxın günlərdə fəaliyyətə başlayacaq. 8-9-10-11-ci sinif şagirdləri qoşula bilərlər. Eyni zamanda əyani olaraq bizlə 20 yanvarda düz metronun yanında, Access Bankın yanında gəlib qoşula bilərsiniz. Qruplarımız dərslərə başlayıb, çıxıya qədər yaxşı qruplar var, sambalı qruplar var və söz var, balıq dəryada böyüyür. Həmin uşaqların içində çox qəşəng inkişaf edəcəksiniz. Eyni zamanda Xırdalan filialımız artıq bu ildən fəaliyyətə başladı. Düşünürəm ki, Xırdalan filialımıza da qoşulub gözəl nəticələr əldə edə bilərsiniz. Xırdalanda da Avparka yaxın, yəni şəhərdən Avparka gedəndə yolun sağında, Avparka çatmamış yolun sağında plakatımızı görəcəksiniz. Belə bütün fənlərdən həm İnva Akademiya, yəni 20 yanvarda həm də Xırdalan filialımıza gəlib dərslərimizə qoşula bilərsiniz. Yəni uğur əldə etmək üçün çox gözəl fürsətdir. Müəllim, mən rayonda qalıram, rayonda qalanlar üçün də onlayn dərs var. Onlayn dərsə qoşulmaq istəməyənlər üçün də YouTube videolarımız var. Və 9-cu siniflər buraxışa bu vəsaitdən hazırlaşa bilərsiniz. Çox soruşurlar. Bu vəsaitin deməli yenilənmiş versiyası sizlərə təqdim olunacaq. Eyni zamanda 11-lər üçün olan da bu vəsaitimizin əlavə mətnlərlə olan deməli təkmilləşmiş nəşri sizə təqdim ediləcək. Vaxt itirmədən keçək 10 qızıl qaydamıza. Qızıl qayda deyəndə bəzilərinə xoşuna gəlmir. Gözüm aydın gəlmir, heç gəlməsin. Hələ bir lağ filan deyirlər, qızıl qayda, güyənədir. Deməli, əslində video, yəni, leksika mövzusuna, leksika nəyə deyilir, nəyə öyrənir filan. Bu cür videolar onsuz çoxdur, yəni bunu təqdim etməyə ehtiyacı yoxdur. Mən sizə yalnız müəyyən nöqtələrdən izahlar təqdim edəcəyim. Birinci izahımız çox mənalı sözdür. Çox mənalı sözü öyrənmək üçün birinci detal, birinci vacib məsələ nədir? Məcazilik. Məcazilik gördünsə, orada nə var? Çox mənalılıq var. Məcazilik bəs nə deməkdir? Yəni, məcazilik ilə çox mənalılıq arasında bir fərq yoxdur. Məcazilik bilirsinizsə, tapmışsınızsa, gördünüzsə, çox mənalılığı da gördün. Bəs məcazilik nə deməkdir? Sözün var əsas öz mənası, bir də sonradan əlavə mənası. Məsələn, böyük sözü. Böyük sözü, məsələn, nə ola bilər? Böyük stul olar, masa olar, hər nəsə. Düzdürmü? Stul böyük ola bilərmi? Ola bilər. Masa da böyük ola bilər. Tribuna da böyük ola bilər. İnsan da böyük ola bilər. Düzdürmü? Bir də, indi gəl bu sözü başqa bir mənada işlədir. Məsələn, böyük şəxsiyyət. Böyük şəxsiyyət deyəndə artıq burada insanın ola bilər ki, insan yəni zahiri görünüşcə heç də böyük insan olmaya bilər. Yəni görüntü, əlamət baxımından deyirəm. Böyük olmaya bilər. Amma insanın fəaliyyəti o qədər böyük olar ki, bəli, biz ona böyük şəxsiyyət deyə bilərik. Və yaxud deyir, böyük insan. Böyük insan deyəndə həqiqi işlədib, yoxsa məcazi işlədib. Bunu bilməkdən ötürü onun cümlədəki yerinə baxmalıyıq. Deyə bilər ki, onun bu sənətkarın mədəni irsindən bizə çox böyük töhfələr qalmışdı. Ona görə də bu böyük insanın tutaq ki, hər nəsə cümləni tamamlayır. Burada mətndə aydın görünür ki, buradakı böyük insan dediyi hansı böyük insandır? Hansı böyük insan? Məcazili. Yəni onun hündür, uca 2 metr olmaqdan məsələdə heç bir dəxil yoxdur. Aydın deyilmi? Deməli, biz mətndəki yerinə baxmalıyıq. Bu belə. Məsələn, bu söz böyük insan deyəndə həm həqiqi ola bilər, həm də məcazi ola bilər. Nə? İnsan yox. Böyük sözündən söhbət gedir. Böyük sözündən. Deməli, böyük insan, böyük şəxsiyyət. Bunlarda məcazilik var. Yəni, buradakı böyük çox mənalı söz kimi düşünülə bilər. Sonra növbəti bir məqam. Tutaq ki, bu birinci qaydamız idi. İki, baş sözü. Bilirsiniz ki, insanın bədən üzvləri, nə bilim, ayaqdır, qoldu, nə bilim, boğazdı, dişdi. Bunlar çox mənalı söz kimi işlənə bilir, yəni o xırdalıqlara getmirəm. Baş sözü necə işlənir çox mənalı söz kimi? Çox öyrəndiyimiz budur. Məsələn, insanın başı ola bilər, sonra nə ola bilər? Kəndin başı ola bilər, kəndin ayağı ola bilər. Və buradakı baş sözü nədir? Məcazi. Çünki kəndin başı olmaz. Başı varsa, qulağı var. Qulağı varsa, nə bilim, burun da var. Olmaz elə bir şey, düzdürmü?
Deməli, oradakı baş məcazi. Amma insanın başı deyərsənsə, eyni zamanda itin başı deyərsənsə, burada da məcazilik yoxdur. Niyə? Çünki insanın da başı var, itin də başı var. İndi itin ağlı yoxdur, neyini yək? Hə? Amma fakt başdır da, indi içi nəyimizə lazımdır? Axır başdır. Düzdür? O başla hərəkət edir, hər nəsə edir. Belə. Və baş sözünü başqa nə cür çıxarda bilərlər qarşımıza? Məsələn, o baş həkim təyin olundu. Hə, buradakı baş sözü, yəni baş həkimin yanına gedirsə, burada söhbətdə də baş müəllim, baş həkim, hər nəsə baş əsgər olur hərbidə. Orada baş dediyimiz birinci mənası. Yəni bu baş sözü birinci mənasında, əsas mənasında işlənir. Burada siz nə ilə çaşdıra bilərlər? Bu baş sözünü çaşıb sifət deməyin, baş sözünü sifət kimi götürməyəcəksiniz. İkinci bir məqam isə baş sözü. Burada da məcazi işləyir. Yəni çox mənalı söz kimi burada da qarşınıza çıxa bilər. Yəni baş vəzifə, baş həkim və s. Bax, görürsən, burada da rahat bir şeydir. Bu baş, başqa baş, hə? Elə bir qafiyə vardı. Ona görə həqiqətən də bu baş o başdan deyil, o cür də tutmaq olar. Google-a yazılı axtarı, YouTube-da axtarı, oturdu, yarım saat baxdırıb. Sonra növbət bir məqam tutaq ki, bilirsiniz ki, antonimlər hər zaman nə olmalıdır? Sinonim, antonim və bu çox mənalıqda da var. Bunlar hər zaman eyni nitq səsi olmalıdır. Fərqin nitq səsi isə onlara sinonim, antonim deyə və ya çox mənalı heç deyə bilmərik. Deyir ki, çox gəzənin az biliyi olmur. Nəsə, belə bir şey deyək. Burada çox və az sözlərinin altından xətt çəkər. Deyər ki, hansı cümlələrdə antonim sözlərdən istifadə olunmuşdur. Bunu da bir cümlənin içərisindən vermək ki, rahat tapasam, 5 dənə cümlənin içində verir. Ona görə hər birinə diqqətlə baxmaq lazım. Çox gəzəni feilin qarşısında olan çox sözünü fərqi yoxdur. Feili sifətdir və ya təsriflənən feildir. Çox gəzdi də desə, çox gəzən də desə, eyni şeydir. Çox sözü hansı nəqsəsdir? Zərf. Az biliyi olar. Az sözü nəyin qarşısındadır? Biliyi sözünün qarşısındadır. Az sözü hansı nəqsəsdir? Saydır. Və sayla zərfi heç bir halda mən deməli sinonim götürə bilmərəm, antonim götürə bilmərəm. Yəni burada da çoxla az sayı sözləri bir-birinə antonim kimi görünə bilər, amma bunları antonim hesab edə bilmərik. Biri feilin, digəri sifətin qarşısındadır. Ona görə bu sözlər antonim deyil. Yəni biri zərfdir, biri sayı. Bu sözlər də nə olur? Həmişə nitq səsi olur. Növbəti məsələmiz yazır məsələn vüsal ayrılmaq. Vüsalla ayrılmaq. Vüsal nədir? Qovuşmaqdır. Ayrılmaq nədir? Bu da qovuşmağın əksi. Bunlara antonim deyə bilərimi? Məna baxımından bəli, təzad var, antonimlik var, amma bunlara antonim hesab etməyəcək. Vüsal nədir? İsimdir. Ayrılmaq nədir? Feildir. Və yaxud vüsalla qovuşmağı sinonim götürə bilərimi? Götürə bilmərik, çünki eyni nitq səsi olmadıqlarına görə sinonim götürə bilmir. Yəni, vüsalla ayrılmaq da bir-birinə antonim deyil. Antonim də deyil, sinonim heç deyil. Antonim olmamağının səbəbi də nə oldu? Fərqli nitq səsləri olmaları oldu. Tərxis. Sonra başqa bir söz də var. Tərənnüm. Tərənnüm zərif. İffətli. Bəzən şagirdlər bu tip sözlərdə özlərini çaşdıra bilirlər. Necə? Dostlar, hərbi xidmətdən buraxılma deyə bir şey var, bir söz var. O, təxris deyil. Təxris deyil. İnşallah sağlı olsun, universiteti bitirəsiniz, ondan sonra əsgər gedəsiniz. Görəcəksiniz ki, çox deyirlər, təxris olunanlar düzülür, nə bilmir, sizdən əvvəlcə təxris olunanlar olacaq, kimi söz eşidəcəksiniz. Və unutmayın, dilimizdə təxris deyə bir söz yoxdur, tərxisdir, tərxis. Bildiniz, mürəxxəs olmaq sözündədir. Tərxis. Təxris deyə bir söz yoxdur. Bu sözü də yanlış yazmayın. Sonra var tərənnüm. Tərənnüm bir şeyi müsbət tərəflərini qeyd eləməkdir. Variantlarda isə mənfi tərəf yazar, yəni müsbət və mənfi cəhətlərini deyərsə, olmaz. Tərənnüm müsbət cəhətləri göstərir. Zərif
sözünün sinonimi incədir. Yəni, zərif qadın, incə qadın. Bu mənada. Sonra iffətli sözünün iffətli. Yəni, iffətli nə deməkdir? İffətli sözünün sinonim namus. Olar mı? Olmaz. İffətli nədir? İffətli namuslu deməkdir. Bəli, doğrudur. İffətli deyəndə elə namus yadımıza düşür. Amma, iffətli nədir? Sifətdir. Namus nədir? İsimdir. Bunlar bir-birinə sinonim olmaz. İffətlinin sinonimi nə olar? Namuslu olar. Bu da növbəti bir məsələmiz. Sıradan çıxmaq. Sıradan çıxmaq nədir? Sıradan çıxmaq bir neçə məna verə bilər. Həqiqi məna, yoxsa məcazi məna. Baxaq. Sıradan çıxmaq deyir ki, Prius, sıradan çıxdı. O Prius da hər iki mənada sıradan çıxdığı üçün biz konkret deyə bilmərik ki, hansı sıradan çıxmaqdır bu. Birincisi, xarab oldu. Bir mənası nədir? Sıradan çıxmaq, xarab olmaq, yəni işləməmək, fəaliyyətini dayandırmaq. Digəri isə, Prius cərgədən, yəni sıradan, o kolondan deyə sıradan çıxdı. Çıxdı qarşıdan, yəni qarşı tərəfdən gələn maşınların yoluna qəza yaratdı. Hər nə olsa deyirik ki, günah Prius-dur. Bugün səhər gələndə baxıram, Prius-u vurublar. Prius-u deyirlər ki, günah Prius-dur. Niyə? Onu vurublar. Yəni, varlığı belə günahdır. Belə. Sıradan çıxmaqda nə oldu? İki mənada işlənər. Xarab olmaq mənasında məcazidir, yəni fraziyoloji birləşmədir. Amma həqiqətən də sıradan çıxırsa, bu zamanda nə deyəcəyi? Heç nə sərbəst birləşmədir. Həm sabit söz birləşməsidir, həm də sərbəst. Sabit nə deməkdir? Fraziyoloji. Getdi. Növbəti məsələ. Bu da. Növbəti qaydamızdır. Sıradan çıxmaq və xarab olmaq. Məsələn, Prius sıradan çıxdı. Hazıram, bura xarab oldu. Eyni məna verirmi? Bəli, eyni məna verir. Yəni, fərqli bir təsəvvür yaradırmı? Xeyr, yaratmır. Bəs bunları sinonim götürə bilərimi? Götürə bilmərik. Niyə? Sıradan çıxmaq, yəni fəaliyyətin dayandırma mənası, yəni xarab olmaq mənası bu fraziyoloji. Fraziyoloji birləşmə. Xarab olmaq isə fraziyoloji birləşmə deyil. Xarab olmaq deyəndə ağlına necə gəlir? Xarab gəlir. Və bu fraziyoloji birləşmə olmadığı üçün, fraziyoloji birləşmənin sinonimi, antonimi, amonimi gərək nə ola? Fraziyoloji ola. Həqiqi mənalı sözlə fraziyoloji birləşmə sinonimi, antonimi, amonimi olmaz. Xarab olmaq həqiqidir. Sıradan çıxmaq fraziyolojidir. Ona görə bunları bir-birinə antonim və yaxud sinonim, amon hesab edə bilmərik. Qısası, sıradan çıxmağın, xarab olmaq, sıradan çıxmağın sinonim üçün düşünülə bilər fikri yanlışdır. Götürməyəcəyiz. Səbəbin də bildüz. Sonra ağza açılmaq. Bura niyə? Defis qoydum. Dostlar, defis deyil, bilirsiniz, defisdir. Yəni, bu səhvləri etməyin. Ağza açılmaq, deməli, hansı mənalarda işlənər? Nəyisə ağza açıldı, yəni, nə bilim, hər hansı bir qabın, əşyanın ağza açılır, doğrudan ağza açılır. İnsanın da ağza açıla bilər, yəni, özü açıla bilər, kimsə tərəfindən açıla bilər. Həqiqi mənada işlənir. Bir də fraziyoloji məna kimi işlənə bilər, fraziyoloji məna kimi, fraziyoloji birləşmə kimi. Necə? Əsəbləşdi də, beyin çöndü, ağza açıldı deyə. Daq dedi nələrsə, bu zaman olur nə? Fraziyoloji birləşmə. Sonra, yəni sənin yazan zaman da ağzını açıla bilər. Yəni yazırsan, ağzını açmadan da ağzını açıla bilər. Yəni, söhürsən kimsə, yazı ilə də ağzını açdırdılar. Dedin, pəh, bir qəpikdən. Bir də deyir, ağzı açıldı, gəlir. Rayondan biri gəldi, gördü üzünə xoş baxdın, ağzı açıldı, hamısı gəldi, töküldü, yerləndi, yataqlandı. Hə, qonşularınızı da gətirin, yatın, qalın burada. Niyə, çıxaq gedək, sataq gedək, başqa yerinə tər eləyək. Hə? Buna nə deyirlər? Fraziyoloji, yəni davamı gəlir mənasında. Bu da nə olacaq? O da fraziyoloji. Fraziyoloji birləşmə kimi amonimliyi varmı? Var. Hansı məna? O qohumların, yəni nəyinsə davamının gəlməyi mənasında. Bir də o əsəbləşir, ağzını açır, ağzından gələn deyir, bir də o məna. Nəyinsə ağzının açılmağı olmaz amonim kimi, çünki o həqiqidir. Həqiqi nəyinsə amonim olmaz, fraziyolojilikdən söhbət gedir. Növbəti bir məsələ, sonuncu qaydamız söz götürməkdir. Söz götürmək həqiqidir, yoxsa məcazi və bunu amonim kimi işlədərəmmi? Baxaq,
Söz götürmək, yəni mən kimdənsə söz götürən deyiləm kimi cümlə qurursunuz. Yəni yəni kimsə sözünü qəbul etmərəm bu mənada. Buradakı söz götürmək götürməkdən bir söhbət getmir. Ona görə söhbət nədən gedir? Orada nə var? Məcazilik var. Və frazeoloji birləşmədir. Bir mənası isə söz götürmək. Məsələn, mən 10 dənə söz götürürəm, həmin sözü təhlil edirəm. 5 dənə söz götürürəm, onu təhlil edirəm. Məsələn, müəllim deyir ki, mətindən ingilis dilində deyir ki, mətindən 50 dənə söz götürün, tərcüməsini mənə təqdim edin və yaxud tərcüməsini Azərbaycancasını öyrənin. Və buna nə deyirlər? Mətindən sözü götürmək. Söz də götürmək olur, cümlə də götürmək olur, hətta söz də vermək olar. Söz vermək də bilirsiniz ki, bu da olsun əlavə bir bonus isə. Söz vermək. Mən sizə söz verirəm ki, sizə videolarına bağlı kömək edəcəm və bir mənası da söz verilir hətəmə gəlsin, çıxış eləsin. Bu mənada nədir? Yəni, icazə mənasında. Frazeoloji amonimli. Bir də söz vermək deyirəm ki, mən sizə 5 dənə söz verirəm. Bu 5 sözün amonimliyini deyin. Bu söz vermək artıq həqiqidir. Bunun nə ilə isə amonimli, yəni frazeoloji amonimliyi yoxdur. Belə dostlar, videomuzun sonuna gəlib çatdıq. Düşünürəm ki, nələrsə öyrənə bildiniz. Və bu tip dərsləri, yəni ötən il özüm qruplara az girirdim. Amma bu ildən, yəni mən özüm də dərs keçirəm qruplarda və gəlib dərslərdə iştirak edə bilər. Düzdür, bir neçə dərs sonra artıq şagirdlər məni bəyənmirlər. Ayşə müəllimənin dərslərini daha çox xoşlayırlar. Amma yəni mən də əlimdən gələn qədər sizlərə kömək edəcəm ki, yəni biz bir balaca şagirdi çox sıxırıq, yəni onu deyim. Yəni mən daha çox şagirdi sıxmaq işlərinə, danlamaq işlərinə, bəzən də həvəsləndirmək işlərinə baxıram. Və eyni zamanda da tədrislə bağlı, sınaqlarla bağlı, qəşəng sammalı testləri hazırlayırıq ki, heç bir halda biz şagirdi boş qoymuruq. Yəni telefonuna qədər müdaxilə edirik. Deməli, gün ərzində neçə saat telefonda keçirib, 5 saat telefonda vaxt keçiribsə, onu danlayırıq və valideyn qruplarımız var hər bir şagirdlə bağlı, yəni şagirdlərin vəziyyətinə bağlı tez-tez yəni, sınaq edirik, sınağa nəticələrin iştirak edən, etməyən haqqında məlumat veririk. Eyni zamanda şagirdlərin dərsdən kənar qoyan nə varsa, onlar haqqında da, yəni nə ki tapdıq, onlar haqqında da qruplara valideynlərə məlumat veririk. Yəni, əlimizdən gələn hər bir şey deyirik ki, siz gedib tələbə adını qazanmasın. Yəni, sizin özünüzlə, özünüz qədər ən azından bizdə çalışırıq. Yəni, dediyim ki, bu əyana dərslərimizdədir. Onlayn dərsdə isə bilirsiniz də, yəni bizim müdaxilə etmə imkanımız yoxdur. Bütün məsuliyyət qalır şagirdə və müəyyən qədər də valideynin üzərində. Belə, videomuz xoşunuza gəldisə, abunə olmağı, tıq eləməyi yaddan çıxarmayın. Hələlik, sağ olun.